Bəziləri başqalarına əziyyət verir ki, özü əziyyət çəkməsin. Bəziləri də heç kimə əziyyət vermir, bilirsiniz niyə? O səbəbdən ki, heç kəsi görmür ətrafında. O qədər etinasız və bivecd insanlara adamları gərək görəsən, dəyər verəsən də görməyib, əhəmiyyət verməyib, əziyyət verməmək də bir şey deyil. Həm cəmaata diqqətli olasan, həm qayğıkeş olasan, həm də əziyyət verməsən bu hünərdir. Müəllim tələbə etsin ki, necəsən, nə var, nə yox. Fikir verirəm, narahatsan, yorğunsan, evviz hardadır, uzaqdadır, vay, oradan bura necə gəlirsən, necə gəlib çatdıra bilirsən. Belə bir cəmiyyət lazımdır. Ki insan qonşusuna, dostuna, yanındakına, avtobusda biri ilə gedir, oyla, ətrafdakı ilə, tanış olduğu ilə, hamı ilə diqqətli davrana. Eyni zamanda da o qədər ehtiyatla davransın ki, heç kəsə əziyyət verməsin. Adamları vecinə almayıb, heç kəsə əziyyət verməmək də hünər deyil. Bir Arifin barəsində oxuyurdum. Arif şəxslərdən birinin övladı. Deyir ki, qohumlardan vay o gündən biri xəstə olardı. Eşidib ki, filan kəs xəstədir. Neçə ay əl çəkmirdi, soruşur ki, onun necə oldu. Deyirdi, bu yüngül bir soyuq dəyməkdir, keçdi getdi. Yenə soruşurdu səhəri ki, birdən yenə narahatçılıq olar. Deyir, yavaş-yavaş artıq gizlədirdi bundan. O qədər ki, bu diqqət eləyirdi, narahat olurdu. Deyir ki, cüzə alırdı, uşaqlar oynasın, bunun günü qarı olurdu. Bir gözün soyuqda çıxırdı gecə vaxtı, gördü ki, baxır ki, cüzələr hardadır, soyuq olmayıb. Hey, tapşırırdı ki, pişi aparmasın onları, yeməsin. Sonra yavaş-yavaş deyir, da almadıq da, gördü bu əziyyət çəkir. Sonra soruşur ki, bəs uşaqlara cüzə zad almışsınız çoxdandır. Daha demədir ki, sən bizim günümüzü qara eləyirsən. Sən dərdini çəkməkdən ölürük də, biz cüzə almırıq ki, sən, sonra da bilmirik, onlara baxaq ya, sən dərdini çəkək. Yaşlı adamsan, çıx, demədir bunlar ona. İndi canlıya bu qədər dəyər verən insan görün, insana nə qədər dəyər verər və insana insan dəyər versə, heç ona əziyyət verər, verməz. Heç zaman verməz. Heyf ki, biz bunları uzun illərdir danışırıq, cəmiyyətimizdə azdır belə insanlar. Din təbliği deyirsən, dəyər tanıttırmaq deyirsən, yolu budur, danışmaq deyil. Valla günlərlə danışmaqdansa bir dənə belə insan cəmiyyətdə, beş dənə belə insan cəmiyyətdə daha təsirlidir. Əleyhissalam bunun mexanizmini deyir. Deyir ki, nəfsini yorur, nəfsinin cilovu əlindədir, imkan vermir ki, nəfsi ona buna hücum eləsin. Mexanizmi budur. Adamlara qarşı mehriban olmaq üçün gərək nəfsin öz əlindən narahat olsun. Nəfsindən həmişə mübarizədə olasan ki, başqalarına hücum eləməsin. Allah dostları ətrafdakı insanlara o qədər yanıb ki, təsəvvür eləyə bilməliyik. Adam belə yaxşı adamların yaxınına düşmək istəmir ki, bilirsiniz niyə görə? Çünki mən də ona dərd olacam. Dərdim ona dərd olacaq. Dərdimi öz dərdi hesab eləyəcək. Ətrafında olan insanlara bu qədər qayğı, keş, ürək yanan o həddədir ki, təsəvvür olunmaz dərəcədə. Təzkiyənin mənası deyil, adam özünə qərq olsun, özü ilə məşğul olsun, ətraf yadından çıxsın. Və yaxud da güyəki cəmatı hidayət eləmək üçün acı sözlərlə, qınaqla, giləylə, güzarla ki, mən siz beləsiz, siz eləsiz, bu deyil. Bu, belə adam İslamın bəyəndiyi insan deyil. İnsanların halına yanan, qayğıkeş insan, dərdini çəkən insan, amma dil yarası vurmayan, ürəyində hamıya diqqət ayıran, fikir ayıran, nəfsuhu minhu fi ana, nəfsi deyir, onun əlindən əziyyət çəkir. Amma başqaları onun nəfsindən amandadır. Dindən başqa bunu heç bir təlim sizə öyrədə bilməz. Din deyir ki, həmişə özünlə mübarizədə ol. Din adama, din gəlib insanla müsahibə alsa insandan, soruşsa nəsə, dinin həmişə sualı budur ki, hal-hazırda sən filan kəs, hansı istəyinlə mübarizədəsən? Burada özünüzə sual verin. Bugün hansı istəyimlə mübarizədəyəm? Hansı konkretə ümumi yox. Konkret hansı mənfi xüsusiyyətimlə mübarizədəyəm? Və bu məşəqqətli deyil. İnsan öz nəfsini əzdikcə ləzzət artır yaşamaqdan. Bizim filmlərimiz, kitablarımız bunun üzərində qurulsa yaxşıdır. Hadisələr üzərində əsasən bizim hekayələrimiz hadisə mərkəzlidir. Amma hünərin var daxildəki o keşməkeşə, o mübarizəni göstərə biləsən. Xoş o adamın alına ki, nəfsi öz əlindən əziyyət çəkir, başqalarını arxain eləyib özündən.
Başkaları bunun yanında o kadar arxayındır ki, mənə bundan ziyan gəlməz. Bu bir parça nurdu insanlar arasında. Bir parça nurdu. Belə adamlar özü qəliz olmur. Hərdən biz elə bilirik ki, ariflərlə yaşamaq çətindir, o tələbkar olar. Ariflərlə yaşamaq çox rahatdır. Arif tələbkar da özünə qarşı, cəmaata qarşı yox. Mən oxumuşam, gecə namazında dururlar, neçəsində həyatında var. Pəncəsinin üstündə yol gedir ki, evdə dəstəmaz almağa gedir ki, heç kəs oyanmasın. Gecə namazı qılan bu deyil, qışqırıq bağırsın, durun, Allah baxır, filan yatmışsınız, ayıb olsun sizə. Bu deyil, mərifət bu deyil. İki dənə əməl eləyib basıb cəmaatın gözünü çıxardasan ki, durun, ay bədbəxtlər, durun ve filan. Belə adamlar da var. Bu deyil, amma bunlar özünə qarşı tələbkardır. Başqalarına qarşı müstəhəb ibadətdir. Ailəsi arxayındır, bu bizi bezdirməyəcək, bizlə sərt tutmayacaq, çətin ol, rəftar eləməyəcək. Və insan özü öz nəfsini narahat eləyəndə həyatı istirabda keçmir. Allah ona bir dərin rahatlıq verir, dərin ləzzət verir. Bunun ən böyük örnəyi şəhidlərdir. Şəhidlər o qədər özlərini məhrum elədilər, başqaları öz dünyasının dalıcı olanda onlar döyüş meydanında xalq üçün fədakarlıq eləyir, o əziyyətlərə tab gətirir. Allah amma onları elə qarşılayır ki, mən bunu demişəm, həmişə siz bunu bilməyiniz lazımdır ki, bütün şəhidlər qiyamət günü Allaha borclu hiss eləyəcəklər özlərini, canlarını verəndən sonra. Allahın lütfünü görəndə insan neynəsə, nə qədər əziyyət çəksə də borclu qalır. Söhbətimi bitirdim. Axırda bunu demək istəyirəm ki, kaş belə ola bilərdik. Kaş ətrafımızda belə adamlar olardı. Kaş belə adamlar olardı ki, öz nəfsinlə mübarizə onları başqalarına hücum eləməkdən uzaqlaşdırsın, çəkindirsin, nəfsləri başqalarına hücum eləməsin. Özü öz əlindən narahat, başqaları onun əlindən rahat olsun. Bugün bax bu arzu ilə, bu dua ilə söhbətimi bitirirəm. İnşallah Allah ömür versə, gələn həftə həmmam xütbəsini bitiririk. Sonra görək hansı bir mövzu tapaq ki, onun ətrafında o bir həftələrdə danışaq. Allah təsirli eləsin hamımız üçün. Əudu billəh minəş şeytanir rəcim. Bismillahirrahmanirrahim. İnna ətaynəkəl kəvthərə fəsallilə rabbikə vənxər. İnnə şənəəkə huvəl əbtər. Sədəqəllahul aliyyul azim. Olunan xütbənin qəlblərimizdə təsirli olmasına, günahlarımızın bağışlanmasına, dualarımızın, ibadətlərimizin, etdiyimiz itayətlərin qəbul olmasına, dünya və axirət, Qur'an və əhl-i beytdən kənar düşməməyimizə, xanım Fatimə-i Zəhra, salamullah əleyhanın, paç və müqəddəs olan ruhuna salavat deyəyim. Allahümme salli ala Muhammed və ali Muhammed.